Baş sponsor Badamlı Suları. Resepsiyonda kız geldi dedi. Şimdi bu otelden hele bile ses gelmemiş dedi. Her tarafta müşkürüş sesi gelirdi. Sağ kalmağın yollarını öğretirdiler. Hatta jurnalist olmayanlara bile sirihli gödəkçe verdiler. Ne bileyim kaskalar verdiler falan. Ama hiçbir şey vermediler. Ermeniler gelip askerlerimizin başını kesip Tərtərin məscidinə 72 dediler. Yoxsa neçə dənə? Media. Media getirir. Səxavət Məmməd, Yençak saytının reportyoruyam. Türkiyədə savaş mühabirliyi, yəni bizdə savaş muhabirliyi deyək. Bunu təhsilini almışam. Təhsil amma şaxəliydi də, yəni təkcə sırf müharibə, hərbi sahəsi ilə bağlı deyildi. İstər fövqəladə vəziyyətlər olsun, istər mitinglər olsun, digər məsələlər olsun. Yəni ekstremal şəraitdə işləməklə bağlı idi. 12 dövlətin və maraqlı idi ki, ərazisində konflikt olan, ərazisində müharibə şəraitində olan 12 dövlətin 25 reportyoruydu. Həmən o praktikada olduq. Bəli, praktikada olduq. Orada yəni açığı birbaşa siz münaqişə zonalarında praktikada olurdunuz, yoxsa onlar bəzi yerlərə aparıb gətirirdilər, amma onlar bəzi məsələlər var ki, onları danışmağa heç orada da icazə vermirdilər. Konkret bəzi təlimlər var ki, ümumiyyətlə heç olmamış kimi deyirdilər davranın. Açığı da belə, yəni çox ciddi təlimlər olub, yəni praktiki baxımdan. Çünki dünyada bir neçə ölkədə savaş müxbirliyi sahəsində konflikt jurnalistika və ya ekstremal jurnalistika ilə bağlı bir neçə təlimlər var. Standart olaraq o biri təlimlərdə, o biri bunlar daha çox yazılma, yazının texnikası, bu məsələlərin üzərində daha çox işləyirlər. Amma mənim aldığım ixtisas daha çox sağ qalma və psixoloji baxımından qarşındakı ilə davranış qaydaları bu kimi məsələlər idi. Müharibə dövründə sağ qalmaq. Bəli, bəli. Önəmli olan müharibə dövründə sağ qalmaq idi. Və yeri gəlmişkən onu deyim ki, Azərbaycanın istər xüsusi xidmət orqanları olsun, istər polis olsun, istər silahlı qüvvələrin nümayəndələri olsun, sağ qalma təlimlərini orada keçirlər. Və hətta biz bəzi dostlarım var xüsusi təyinatlılardan, onlarla söhbət edəndə gülürdülər ki, yəni biz də təxminən onlarda müddət daha çox olub, praktiki baxımdan onlar fiziki güc, təbii ki, yük də daha çox olub. Amma təxminən elə bir şey istər havada, yəni helikopterlərdən falandan havadan indirilmə, digər məsələlər, istər suda, istər quruda, dağlıq ərazidə, minalanmış ərazidə, yəni mitinglər vaxtı o polisin rezin güllələr, qaz. Yəni bunun hamısı qaz, ondan sonra səs bombaları, bunların hamısından istifadə ediblər və yəni bu yaşamışıq, yəni orada kadrlar var. Yəni inanın uşaqlar zülüm-zülüm ağlayırdılar. Məsələn mən o aksiyalarla bağlı təlimdən çıxandan sonra bizə dedilər ki, gedin mütləq soyuq duşun altında qalın da bir neçə, yəni ən azından bir yarım saat, bir saat soyuq duşun altında qalın. Gəlmişdik bir otelə. Bəziləri olub ki, məsələn, çaşıb soyuq suyu götürə bilmir, isti su açıb, isti su da bədənə deyən kimi o qədər o bibər qazı da bunun hamısı, yağı yapışır hamısı bədənə də. Qış-qırışıma düşürdü, düşmüş aşağı lobidə qayıb deyir ki, qız qayıb, resepsiyondakı qız qayıb deyir ki, siz deyib bu oteldən hələ belə səs gəlməmiş deyir, hər tərəfdə qış-qırış səsi gəlir də. Fikirləşmir ki, nə yaşamışıq və yaxud da ki, başımıza nə gəlir. Yəni çox fiziki yüklənmiş, amma sağ qalmağın yollarını öyrədir. Quba yolunun üzərində Xızıda hərbi baza partlamışdı, yadımıza gəlirsə. O bazanı mən girib çəkmişdim, o partlayış baş verən vaxtı. O ərazidən çıxmışam, baxıram bir neçə dənə müxbirlər var, yəni jurnalistlər var, amma tamam fərqli sahənin adamlarıdır. Yəni show biznesindən olan adam gördüm oradan. Çıxmışam ərazidən, mənə qayıdıb deyir ki, bizə şəkil çat da. Deyirəm ki, sənə şəkil satın, bəs mən özüm öz redaksiyama nə verəcəm, yəni məsələ budur da. Yəni elə bir şeylər var. Deyirəm ki, çünki ərazidə işləyə bilmir, ərazini bilmir necə işləmək lazımdır. Sadəcə o redaktor deyib ki, ged oradan mənim material gətir. Yəni. İndi bu məsələ də, yəni o gördüklərin və yaxud da ki, o təhsil və yaxud da ki, indiyənə qədər bu sahə üzrə oxumaq, özünü yetişdirməklə bağlı bu müharibədə özünü göstərdi. Yəni faktiki olaraq həqiqətən də, yəni mən istər tibbi baxımdan,
məsələn, ilkin tibbi yardım məsələsidir. Mən dəfə kifayət qədər insana ilkin tibbi yardım da göstərmişəm və həkim atarlar deyiblər. Həkim deyib ki, çox yəni elə bir peşəkarcasına göstərib. Amma həqiqətən bunu çünki bilirəm ki, bunu işləmək lazımdır, bunu bilmək lazımdır. Sən müharibə zonasına girsən, belə deyək də, işin ucunda ölüm olan bir yerə gedirsən. Faktik olaraq budur da. Yəni hər an sənin də yanına düşə bilər, üstünə də düşə bilər. Hər yerə, hər bir şey ola bilər. Başıma hər bir şey gələ bilər. Ona görə də mütləq birinci elə yəni ən azından tibbi biliklər də olmalıdır, ilkin tibbi yardım bacarmaq lazım və digər məsələlər. Bunlar hamısı çox önəmlidir. Məsələn, çox bir şey deyim də, məsələn, mən müharibə dövründə hər kəsə orada olan jurnalistlər, hətta jurnalist olmayanlara belə sirehli gödəkçə verdilər. Nə bilim, kaskalar verdilər falan. Amma heç mənə heç bir şey vermədilər, amma o ərazidə oldum. Ən qaynar nöqtəsində və elə gün olub ki, məsələn, ərazidən çıxanda oturub yarım saatdan artıq oturmuşam ki, necə oldu mən sağ çıxdım da buradan da? Oturmuşam, fikirləşirəm, donub qalmışam ki, necə oldu mən buradan sağ çıxdım? Çünki daha da önə, yəni biraz adrenalin məsələsi var idi. Daha da önə gedim, daha da maraqlı bir şeylər görüm, daha da yəni, hər dəfə daha da dedikcə, daha da irəli gedirsən və bir də baxırsan ki, o istiqaməti də həqiqətən düşmə çox vurmağa başladı. Bəli, bəli, çox dəhşətli dərəcədə vurmağa başladı. Bunları söhbət eləyəcəyik, necə oldu getdin sən müharibəyə? Hə, necə oldu getdin? Məsələn, bu gərginlik var idi. Mətbuatımızda, yəni, açığı, mən şəxsi mənim fikrimi bilmək istəyirsə, məsələn, Tovuz döyüşlərindən öncədən mən hiss eləmişdim ki, mən hətta Tovuz döyüşləri, Tovuz istiqamətində o hadisə baş verəndə yəni, biraz çox belə pisimə gəlmişdi. Çünki mən başqa şey gözləyirdim, həqiqi deyəcəm. Yəni, çünki bu işin içərisində o günə, yəni, informasiyalarla işlə, yəni, o tərəfin məlumat, bu tərəfin aldığı məlumat həmisi toplayırsan, baxırsan ki, başqa şeylər baş verəcək. Yəni, müharibəni mən gözləyirdim. Yəni, müharibə gəlirəm deyirdi. Yəni, bunu bəlkə də kimsə deyə bilər ki, ola bilməz, amma faktik olaraq gəlirəm deyirdi. Polad Həşimovun şəhid olmasından sonra xalqın da bir istəyini... Artıq, bilirsiniz, dövlətin gördüyü bəzi tədbirlər vardı. Çünki təlimlər daha da artırılmışdı, daha da çoxalmışdı. Çünki digər fərqli təlimlər növləri var idi, nə bilim, növ deyəcəm, indi kimsə başqa şey başa düşürdü. Amma həqiqətən də, yəni, əvvəlkində daha ciddiyyət var idi, tamam fərqli idi hər bir şey. Qarşı tərəfdə eyni vəziyyətdə idi. Yəni, faktik olaraq, məsələn, atəşkəs məsələsində 20-30 arası pozulurdu. Biz niyə görə belə olurdu? Çünki nə bizə maraqlı idi ki, orada gedib atəşkəsi pozmaq, nə Erməniyə maraqlı idi atəşkəsi. Çünki vaxt da yox idi buna. Sadəcə olaraq bəzi məsələlər olurdu, hansısa bir qorxan əsgər olurdu və bir qaraltı görürdü, ora bir 2-3 güllə atırdı, o bizimki oradan 5-6 güllə atırdı və beləcə 20-30 dənə bir rəqəm gəlib çıxırdı ortalığa. Faktik olaraq heç kimin buna vaxtı yox idi. Yəni, ön-bön, diyansın, posta, nə bilim, bu ora güllatsın, o bura güllatsın, bu belə bir şey yox idi. Çünki bir hazırlıq var idi, iki tərəfdə hazırlaşırdı. Çünki bölgədə, ərazidə müharibənin olacağını mən gözləyirdim. Amma artıq Tovuz döyüşləri və Polad Həşimovun şəhid olmasından sonra xalqında bu birliyi, bərabərliyi, nə bilim, müharibə istəməyi, insanların, saysız-hesabsız insanların gedib o səfərbərlik şöbələrinə gedib qeydiyyata düşməyi falan, digər məsələlər var idi. Və yaxud da ki, hazırlıq ordunun içərisindəki ab-hava tamam fərqli idi. Mən tez-tez danışırdım, görüşürdüm yəni, o hərbiçilərlə. Yəni, bunlar hamısı deyir ki, hər gün deyir ki, yoxa yaxında olacaq, daha da yaxında, daha da yaxında, daha da yaxında. Amma informasiya baxımından problemlərimiz var idi. Biz nə qədər də həmişə deyirsək ki, informasiya müharibəsində güclüyü və yaxud nəyik, amma əslində qalsa, həmişə demişəm, hər yerdə də həmişə də yazmışam ki, Azərbaycan informasiya müharibəsində uduzur. Faktik olaraq uduzurdu. Çünki bir xaos yaranmağa başlamışdı. Artıq sentyabr ayının hardasa lap əvvəllərindən başlayaraq ta axırın gününə qədər. Kəndlər boşaldılır, nə bilim, ermənilər gəlib əsgərlərimizin başını kəsib, nə bilim, neyini, bu kimi xəbərlər yaymağa başlayırdı. Dəqiqləşdirirdik, neyini edirdik, baxırdıq ki, ümumiyyətlə belə bir hadisə yoxdur. Amma bunlar çıxırdı. Mənə görürdük, yəni, faktik olaraq. Bu məsələlərin hamısını nəzərə alıb, digər məsələlər. Bu şayələri yayanlar əslində məlum idi, çünki o youtuberlər var idi, falan bir məkanda, o qabil gili zaten, onlar gec-gec şeyləri yayırdılar, amma bəlkə də YouTube-u ona görə bağladılar, sosial şəbəkələr. Yəni, ola bilər, əslində qalsa, mən razıyam. Yadım aprel döyüşləri dişdi, aprel döyüşləri vaxtı bir günlər xəbər gəldilər ki, bəs Tərtərin məscidinə 72 dedilər, yoxsa neçə dənə meyil gətirirlər.
Ha, Tərtərin məscidində 72 adam ayaq üstə dura bilməz, dursa yer çatdırmayacaq. Yəni, hara getiriblər, hara yığıblar, o mehtəri üst-üstə mi yığıblar, yəni nə danışırsınız? Biz insanların bəziləri informasiyanı elə atır da, yəni belə deyək, deyir geçsin, ha, elə deyil axı. Mən də eşitmişdim. Məntiq yox, bir şey yox. Yəni, mən ayın 26-sından artıq, 26-sından mən gəldim, yəni gəldim cəbhə bölgəsinə. Fikrim də var idi ki, artıq bu sırf bu yayılan bu informasiyalar və digər məsələlərlə bağlı yazılar yazmaq nəmliyim, amma tam hazır getmişdim. Post yox idi. Yox, post, heç bir post yox idi, heç bir yoxlanış falan yox idi. Adi qaydada gedir. Həmişə necə idi? Həmişə necə idi? Elə. Cəhbənin ön xəttə qədər gedir. Bəli, həmişə necə idi? Elə. Amma tam hazırlıqlı getmişdim. Yəni istər aptekasından tutmuş da hər bir şeyinə qədər tam hazırlıqlı getmişdim. Onda sən nəsə bilirsən. Hə, bir şeylə hiss eləyirdim. Yəni o his var idi ki, nəsə olacaq. Üzən gülüblər canım. Törtörü falan yerini ermənilər götürüblər. Baksın, mən onda bir mühazirədə qalmışam. Polis saxlayıb deyir, haradan gəlirsin. İstər yaralını çıxartmaq mənə çətin gəlmirdi. O kimisə ayağını sarmaq da çətin gəlmirdi. Körpün üstünə çıxıb camaat əlin qoyub ağlında, yəni sən müharibəyə baxırdın. Erməni ordusu üçün və yaxud da ki, bizim hansısa bir şəkilin lokasiyonu o qədər önəmli sayılmamalı. Yəni erməni ordusunun o istiqamətdəki kameraları mükəmməl işləyirdi.